Salam, kanalıma xoş gəldiniz. Bugün mən sizə çox dadlı kakaolu şokoladlı peçenyalar hazırlayacağım. Bunun üçün bizə lazım olacaq 2 stəkan yarım un, 1 stəkan qənd tozu, şəkər pudrası yəni, 3 xörək qaşığı kakao, 1 paçka qabartma tozu, 1 paçka vanil. Bunları belə qaşıqla qarışdırıram. Sonra isə içini biraz belə açıb 100 qram kərə yağını əritmişəm. Əridilmiş kərə yağı və üzərinə 2 yumurtanı da əlavə edirəm. Qarışdırıb birinci biraz qaşıqla qarışdırıram, sonra isə əllə yoğururam. Baxın, sizə un çox kimi gələ bilər, amma qarışdırdıqca görəcəksiniz tam qədəridir. İndi sizə xəmiri göstərəcəm, necə xəmir alınırsa. Ələ yapışmayan yağlı xəmir alınır. Baxın, belə bir yumuşaqlıqda. Yəni əlavə un qatmaq lazım deyil. Sonra isə alınan xəmirdən məndə 25 ədəd belə xırda kündələr alındı. Bunları belə birazca əzirik və düzürəm tavaya. 180 dərəcədə qızdırılmış sobada bişirəcəm. İlk öncə belə düzüb 100 qram şokolad əritmişəm. Bunu paketə əlavə edirəm. Sonra isə sıxıram şokoladı kündələrin üzərinə, yəni peçenyaların üzərinə. Yəni baxın, narahat olmayın, şokolad üstündən əriyib tökülmür. Bişəndə də üstündə qalır. Yəni mən onu sizə indi axırda göstərəcəm. Bişəndən sonra necə alınırsa belə sıxıram peçenyaların üzərinə və 180 dərəcədə qızdırılmış sobada bişirirəm. Sizin sobanızdan asılıdır. Hardasa 10-15 dəqiqəyə bişir. Yenə də yoxlayın, peçenyalar yanmasın. Baxın, belə axmır, şokolad üzərində qalır, bişir, çatlayır. Yumuşaq, çox dadlı şokoladlı peçenyalar alınır. Siz də hazırlayın, nuş olsun sizə də. Kanalıma abunə olmağı, like qoymağı və komment yazmağı unutmayın. Çox sağ olun.